Rəhmanın gözəl bəndələri, qulları. Onların o özəllikləri var da. Onların günü güzəranı necə keçir? Onlar ümumiyyətlə nəyin arzusundadılar? Əsəlükə minəl himəmi əlaha. Məqsədlərin ən alisini götürüblər. O da Allaha bəndəçilik yolunda ixlas, məhəbbət və sədaqətlə qədəm götürməkdir. Allaha doğru gedən bu seyr, bu səfər, bu hərəkətdə nabələd adam üçün mütləqdir ki, bələdçi lazımdır. Biz elə namazda da Allahdan bələdçilərlə bir yerdə olmaq istəyirik də. İhdinəs sirətəl müstəqim, sirətəl-ləzinə ən'amtə aleyhim. Biz nemət verdiyin şəxslərlə birlikdə bu yolu gedək. Day çarəsiz, heç bir məlumatı olmayan, təcrübəsi olmayan, dəqiq məlumatı olmayan adamla insan necə yola çıxa bilər? Heç dünya yollarında da adam gərək yaxşı rəfiqin ola. Bəli. Yaxşı yol yoldaşın ola. Ər-rəfiq sümmət təriq deyiblər. Birinci yaxşı bələdçin ola, yaxşı yol yoldaşın ola, sonra o yola bələd olanla gedəsən, çıxasan bu yola. Sizin yolda gedirsən, birdən deyirsən ki, baş ağrı dərmanı olsaydı, verərdiz, atardım. Elə yol yoldaşı var ki, deyir, hə, mən hazır çıxmışam. Ola bilsin ki, sən bu yolda nələrsə zəruri ehtiyacın ola bilər, yadından çıxıb götürməmsən, məndə var. Əhl-Beyt əleyhissalamın dualarının məzmununa biz baxanda görürük ki, Allaha bəndəçilik yolunda insana böyük ümid vermək istəyir.